Azərbaycan Milli Elmlər Akademiyası yarandığı vaxtdan etibarən nailiyyətlərlə zəngin bir yol keçib. Ölkənin elmi-intellektual potensialını milli sərvətə çevirən mərkəz kimi tanınıb. Akademiyanın 80 illik yubiley yığıncağının iştirakçıları elmi qurumun verdiyi töhfələrdən danışıblar. Azərbaycan-Vyetnam dostluğu 10 illiklərə söykənir. İkitərəfli münasibətlərimizi strateji tərəfdaşlıq səviyyəsinə qaldırmışıq. Bu, ölkələrimiz arasında dostluq və əməkdaşlığın ən yüksək səviyyəsini ifadə edir. Gələcəkdə mədəniyyət, təhsil, elm və texnologiya sahələrində əlaqələrimizi gücləndirmək istəyirik. Vyetnamın bununla bağlı böyük planları da var. Azərbaycanın zəngin tarixi və elmi ənənələri mövcuddur. Biz artıq Azərbaycan Milli Elmlər Akademiyası və Azərbaycan Fizika İnstitutu ilə çoxsaylı əlaqələr qurmuşuq. Bu dəfə biz Azərbaycan Milli Elmlər Akademiyası və onun institutları ilə Çin alimləri və dünyanın digər alimləri arasında geniş əməkdaşlığı real şəkildə irəlilətməyi planlaşdırırıq. Bu səfərimiz zamanı bəzi konkret layihə və perspektivləri dəqiqləşdirəcəyik. Türk Akademisi, Türk dünyası bizim kardeş ülkeleriyle, bu kardeş ülkelerimizin bilimler akademileriyle, akademisyenleriyle çok bağlantılarını genişletmektedir. Bunları iyi bir derecede hem kurup hem bunları derinleştirmeye çalışmakta. Bilhassa Azerbaycan'la, kardeş Azerbaycan'la Bilimler Akademisi ile, bu Bilimler Akademisi'ne bağlı enstitüleriyle birçok projeleri hayata geçirmekte. Edebiyat Enstitüsü, bu Şark Niyaz Enstitüsü ve diğer enstitülerle beraber çalışmaları bu humanitar